İspanyada koronavirus qurbanlarının sayı kəskin artıb. Qalanews.com saytı xəbər verir ki, bunu ölkənin Səhiyyə Nazirliyi açıqlayıb. Məlumata görə ölkədə virusdan ölənlərin sayı 9054 nəfərə çatıb. Bundan başqa COVID-19-a yoluxma faktlarının rəsmi sayı isə 102000-i ötüb. Qeyd edək ki, dünyada koronavirus infeksiyasına indiyədək yoluxanların sayı 872700-ü ötüb. Bunların 174514 nəfəri sağalıb, 43264 nəfər isə dünyasını dəyişib.